Xəbəriniz var. Məcburi köçünə. Qəsəbədən adam köçürürsən. Qəsəbədən adam niyə köçürürsən? Bunu köçürür. Belə şəxsləri köçürür. Ağdam rayon sakini Tağıyeva nəzakət ağır yaşayış şəraiti ilə bağlı Kanal 21-in hüquq şöbəsinin müdiri Elzamin Mamedova müraciət edib. O bildirir ki, hazırda Bərdə rayonunun Seyid Suvay kəndinə gedən yolun kənarında yerləşən bir vagonda məskunlaşıb və şəraitsiz vəziyyətdə yaşayır. Şikayətçinin sözlərinə görə ona köçürülməsi üçün bir otaqlı mənzilin olmadığı bildirilib. Bu səbəbdən də uzun müddətdir yaşayış problemi həllini tapmır. Tağıyeva nəzakət qeyd edir ki, vəziyyəti nəzarətə götürülsə də real nəticə yoxdur. Məsələ ilə bağlı mövqeyi bildirən hüquq müdafiəçisi Elzamin Mamedov aidiyyəti qurumların məsələyə laqeyd yanaşdığını deyib. O, Kanal 21 vasitəsilə ölkə başçısına müraciət edərək vətəndaşın mənzil probleminin həllinə kömək göstərilməsini xahiş edib. Ətraflı Elzamin Mamedovun öz dilindən dinləyək. Mən Mamedov Elzamin Yunusoğlu. Yenə də Bərdə rayonunun Seyid Suvay kəndinə gedən yolun qırağındayıq. Ağdam rayonu Seyidli, Ətiməzli kənd sakini Tağıyeva nəzakətin etibarnamə üzrə nümayəndəsiyəm. Bu xanım gəldi çıxdı yanıma, mənə müraciət etdi ki, mən bu cür vaqonda yaşayıram, bax budur bunun yaşayış sahəsi, yaşadığı vəziyyət budur. Tək tənha yaşayır, buyur, buranı da çək, bunun bu yaşı, evi. Sonra deməli, məlumdur ki, bu şəraitdə yaşayır. Bu bunun şəraitidir. Zəhmət olmasa şöyle bunun vaqonunu çək. Bunu kimsə tamamına verib olur. Bu xanım deyir ki, mən dəfələrlə müraciət elədim. Bəs görəsən Ağdərə istiqamətində hardasa buna ev versinlər. Nədənsə nəzərə alayım. Mən əminəm ki, hörmətli Ağdam rayon icra hakimiyyəti başçısı Vaqif Həsənov bu vəziyyəti bilsə, bu xanımı dərhal hardasa evinə təmin edirdi. Valideynləri yoxdur, tənha yaşayır, ağır şəraitdədir, 60 manat aldığı çörək pulu ilə, bir də özünün dediyinə görə biraz bir gün var, təsərrüfat var, dolanır. Ümidvaram ki, Nəzakət xanımın vəziyyəti nəzərə alınır. Qaçqınlar Komitəsinin sektor müdürü Bərdə rayon üzrə var. Xəbərim var. Adını çəkmirəm. Xəbəriniz var. Məcburi köçünə. Qəsəbədən adam köçürürsən. Qəsəbədən adam niyə köçürürsən? Bunu köçürür. Belə şəxsləri köçürür. Mənə deyirsiniz ki, bu adam pislik deyil. Mən cənab prezidentimizə dəstəyəm. Bəli, hörmətli prezidentimiz də var olsun. Yıxılmışsınız hər yeriniz bir yerdə. Vəzifə tutmuşsunuz, Allah canınızı sağ eləsin. Xeyirli olsun. Üçdəndür. Üçdəndür. Siz gəlib işiniz kim görür? Ağdamın Ağsaqqal icra başçısı gəlib Bərdədə sakinlərini sən bilirsən, Bərdədə yaşayan köçkünləri sektor müdürü sən yaxşı bilirsən. Mən Kəlbəcər köçkünləri Bərdədə sal əli nümayəndəsiyəm. Bir dəfə demirsən ki, köçkünlərin görə hansı siyahısı hardadır. Özünüz ağlınız kəsən siyahı tutun, siyahı verirsiniz. Necə olur ki, ayrı təsərrüfat olmayanlara Bərdədə ev verirsən qəsəbədə? Belə bir vəziyyətdə yaşayanlara ev vermirsən. Çəklərəm. Çəkin silahları, bax. Bunu adamına utanç verici. Allah'a da utanç verici. Bunu mən ictimailəşdirəm ki, hörmətli prezidentimiz İlham Əliyev cənabları bilsin ki, ayırdığı pullar, tikilən evlər ev olanlara verirlər. Əgər desəniz, yox, belə şey yoxdur ki, mən subut edirim sana. Bunu bilmirsinizsə bilin. Ayıbdır, yaraşmır. İlham Əliyev kimi əvəz edilməz bir prezidenti olan dövlətin məmurları belə eləməlidir. Hamını demək olmaz. Bəli, yaxşı məmurlarımız da, yaxşı insanlarımız da çoxdur. Amma bu günlərim Qaşqınkovun Bərdə sektorun müdürünün bu vəziyyətdə olan adamı nəzərə yetirməlidir, evini köçürülmə elətdirməmişlər. Görəndə adam utanır. Mən şəxsən utanıram. Ümidvaram ki, hörmətli prezidentimiz bu vəziyyəti nəzərə alıb, Nəzakət xanımın köçürülməsinə köməkdarlıq edəcək. Mən Qaşqınkovdan əlimi üzmüşəm, Qaşqınlar Komitəsinə inanmıram ki, çünki köçürən sonra gedib çıx Qaşqınlar Komitəsinə. Oradan göndərir, nəyə göndərirsən, niyə qeydiyyata götürmürsən? Ağdəriyə köçür, Əsgəran tərəfə köçür, lazımı yerin birinə köçür ki, bəhanə axırda nə olur? Bir gözləv yoxdur, ölməlidir bu. Onda bir gözləv yoxdur, ölməlidir, ayıbdır, ayıbdır. Mən üzülüb duram yenə də əvəz edilməz prezidentimiz İlham Əliyev cənablarını, cənab prezidentimiz, Allah sizi qorusun. Siz yaxşı ki varsınız, ümidvaram ki bu xanım
evinə təmin olunacaq yaxın müddətdə. Yenə də Allah dövlətimizi, prezidentimizi qorusun. Sonda Kanal 21 olaraq onu da bildirək ki, səsləndirilən fikirlərə görə heç bir məsuliyyət daşımırıq və qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Kanal olaraq ictimailəşdirmək bizim işimizdir. Tədbir görmək və ümid isə aidiyyəti qurumlara və Allaha qalır.